yerli məclis buraxılsa, yəqin ki, bunun səbəbləri izah olunmalıdır. Azərbaycan Konstitusiyasında dövlət rəhbərinin müəyyən şərtlər daxilində Milli Məclisi buraxmaq səlahiyyəti var. Yeni Azərbaycan Partiyasının Siyasi Şurasının təcili iclasında sensasiyon qərar qəbul edilib. İclasda parlamentdəki çoxluq Milli Məclisin buraxılması ilə bağlı qərar qəbul edib. Müsavat Başqanı Arif Hacılı Kanal 13-ə parlamentin buraxılması ilə bağlı öz münasibətini bildirib. Milli Məclisin buraxılması ilə əlaqədar Yeni Azərbaycan Partiyasının şurası müraciət edib. Və əgər Milli Məclis buraxılsa, yəqin ki, bunun səbəbləri izah olunmalıdır. Azərbaycan Konstitusiyasında dövlət rəhbərinin müəyyən şərtlər daxilində Milli Məclisi buraxmaq səlahiyyəti var. Bugün Müsavat Partiyasında müşavirə keçirildi və bu müşavirədə biz yaranmış vəziyyəti müzakirə etdik. Biz tələbimiz ondan ibarətdir ki, Milli Məclisin buraxılmasından əvvəl və yeni parlament seçkilərinin keçirilməsindən əvvəl bir sıra ciddi islahatlar həyata keçirilməlidir. İlk növbədə seçki kampaniyasının dövrü 2005-ci il parlament seçkiləri dövründə olduğu kimi müəyyənləşməlidir. Bərabər hüquqlu siyasi rəqabət şəraiti yaradılmalıdır. Proporsional seçki sistemi bərpa edilməlidir. Bu məsələlərlə bağlı Müsavat Partiyası dərin masa keçirib bir neçə ay əvvəl və bu barədə təkliflərimizi irəli sürmüşük. Bu təkliflərimiz AXCP, Real Partiyası və digər siyasi təşkilatlar, bir çox ictimai təşkilatlar tərəfindən müsbət qarşılanıb. Eyni zamanda Müsavat Partiyasının 9-cu qurultayında bu məsələlərlə əlaqədar konkret sənəd qəbul olunur və Azərbaycan hakimiyyətindən ilk növbədə tələb etdiyimiz islahatlarla bağlı təkliflərimizi həmin sənəddə ictimaiyyətə təqdim etmişik. İndi də biz bir daha parlament növbədən kənar parlament seçkilərinin keçirilməsindən əvvəl bu islahatların dərhal həyata keçirilməsi ilə əlaqədar müvafiq qərarların qəbul olunmasını tələb edirik.